Əziz həm də dəyərli dostlar, bugündən olarak sizinle birliktəyik, sizin xidmətinizdəyik. Kollektivimizlə sözün bəlli mənasında kiçik kollektiv böyük hədəf uğrunda qət eləmək, böyük yolu, böyük olduğu qədər olsa da şərəfli bir yolu hədəfləmişik. Və təbii ki, burada yeganə ümidimiz dəstəyinizdir. Dəstək deyərkən, dəyərli dostlar, buraxılışımıza, kanalımıza abunə olun və paylaşın. Sizin bizə dəstəyiniz həm də əvəzsiz və böyük bir dəstək olacaq. Dəyərli YouTube'un Azərbaycan segmentində çoxlu var və ilkin olaraq sual oldu ki, bu qədər YouTube kanalları olan bir halda Xəbərmən TV hansı zərurətdən doğdu? YouTube kanalları var, amma biz Xəbərmən kollektiv olarak artıq xeyli həm də bir boşluğun olduğunu hiss edirik. Azərbaycan insanını narahat edən problemlərin ictimailəşməsi baxımından bu problemlər sosial, siyasi və digər fərq eləməz. Bu problemlərin ictimailəşməsində bir boşluq, bir çatışmazlıq hiss elədik, gördük və belə qərara gəldik ki, biz bu boşluğu doldura bilərik. Hədəfimiz də budur. Və bundan sonra bizim buraxılışlarımız canlı olacaq. Buraxılışımızdır, bu təqdimat xarakterli bir buraxılışdır. Tamaşaçılar, deməli buraxılışlarımız ilk həftədə 3 gün, çərşənbə, bazar ertəsi və cümə günləri. Yəni birinci, üçüncü və 5-ci günlər saat 10-da olacaq, canlı yayımda olacaq. Sizi narahat edən məsələlər, sosial məsələlər olsun, sosial sferadakı müxtəlif problemlər, istər əhalinin sosial sahədəki problemləri, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə bağlı çox ciddi problemlər var. Səhiyyədə çox ciddi narahat edici problemlər var. Təhsil sektorunda, eləcə də siyasi camiədə olan məsələlər bizim müzakirə predmetimiz olacaq sizinlə birlikdə. Dəyərli tamaşaçılar, əzizlərim, bir daha təkrarlayıram. Bu bizim ilk və təqdimat xarakterli görüşümüzdür. Bizə abunə olun, verilişlərimizi bəyənin, paylaşın, birlikdə olaq və bundan sonraki yayımlarımız canlı olacaq. Sizinlə birlikdə sizi maraqlandıran, narahat edən problemləri yazın, birlikdə müzakirə edək. Hələlik isə sağ olun, salamat qalın, görüşənə qədər.